Anastasia, se stai in mezzo a malato col sindaco Gianni, che mi cazzo sia un lancio da malato di qualche nervo. Anzi, se sono reso il sindaco e ha preso il PDC di Gaming Mass, guarda, che ho marcato del Meshwood. Per Budapest, se state insomma, la bir cihaz hakkında tanışmak istedim. Bugün oyun həvəskarlarının bu daha xoşuna gələcək. Razer Chin. Bax, bu kişi bala hakkında tanışmak istedim. Mobile Gaming Controller. Yəni, mobil oyun üçün hazırlanmış bir kontrollerdir. Baxın, bu kişi bala nə işi görürdü, son olaraq onu sayılayım. Bu Razer kişidir, mobil gaming üçün hazırlanıbdır. Yəni, siz mobil telefonunuzda oyun oynamaq istəyəndə, xüsusən PUBG oynayırıq və yaxud başqa oyunlar oynayırıq, çox əziyyət çəkirik ekrandan. Razer da bunu düşünüb, belə bir mobil pad hazırlayıbdır. Siz telefonu salırsınız bu gaming padın içinə və USB Lightning və yaxud Type-C vasitəsilə telefonu bağlanır və sizin mobil cihazınız olur bir oyun konsolu və bunun vasitəsilə, bunun üzərində olan düymələr vasitəsilə çox rahatlıqla idarə edə bilirsiniz. Əslində çox mükəmməl bir fikirdir və inanılmaz rahatdır. İnanılmaz rahatdır. 100% deyə bilərəm. Özüm test elədim. Burada hal-hazırda oyun oynayıram. Sizə də göstərə bilərəm. Yəni, oyun təcrübəsi çox möhtəşəm. İstər çoxsular olsun, istər oxlar olsun, istər hərəkətlər olsun. Yəni, çox sürüz gedir, çox qəşəng gedir. Yəni, Razer həqiqətən alalım, çox yaxşı kişiləşir və təsadüfi deyil ki də burada o mükafata layiq görüb, ən yaxşı gadgetlərdə finalist artıq böyük ehtimalla mükafat da götürübdür. Mən həqiqətən bəyəndim, ilk təcrübəm çox möhtəşəm alındı. Qiyməti barədə məlumatım yoxdur, ölçənə bilmədim təəssüf ki qiymətin. Amma satışa çıxan çıxmaz, yəqin ki mən bunu alacaq, xüsusən PUBG oynamaq üçün ideal görsənir.